Ya Yasasiyyəsində tütün istifadəsinin məhdudlaşdırılması ilə bağlı qanunun monitorinqi ilə əlaqədar dinləmə keçirəcəyik. Apa xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bu gün keçirilən iclasında Komitə sədri Musa Quliyev deyib. Komitə sədri bildirib ki, bunun üçün işçi qrupu da var. Bu işçi qrupunun rəhbəri Məlahət İbrahimqızıdır. Məşğulluqla bağlı keçirəcəyimiz dinləmə üçün də işçi qrupu yaratmalıyıq. Təklif edirəm ki, bu işçi qrupuna Ziyad Səmədzadə rəhbərlik etsin. O həm də demografik göstəricilərlə bağlı məlumatlıdır deyə hat LLV dip